sabahınız xeyir olsun bütün tələbələrim, bütün traderləri buradan salamlayıram. Sentyabr ayının 18-ci sizə texnoloji nəzərə çatdıracağım. Yəni hal-hazırda ümumiyyətlə gördüyünüz kimi biz ilk öncə euro-dolar cütlüyündən söhbət açırıq. Yəni euro-dolar cütlüyü ümumi tendensiya yuxarıdır. Sadəcə olaraq keçən həftədən bugünə gördüyünüz kimi korreksiyalara səbəb olur. Yəni ki, bu təbii ki, yüksək qalxışdan sonra range və yaxud da ki, bütün figurlar ümumiyyətlə sürətli qalxış enişlərdən sonra yaranır. Hal-hazırda gördüyünüz kimi euro-dolar cütlüyü yuxarı qalxır və burada rangelərdə deyək ki, korreksiyalar edir. Təbii ki, bu korreksiyalar flag yarada bilər. Flag yaradandan sonra yenidən yüksəliyə doğru gedərək, yəni növbət hədəflərini yoxlayacaq. Ümumiyyətlə, bugün biz qrafiklə, texniki deyək ki, analizə əsasən Fibonacci sisteminə və 2 mokdan istifadə edirik. Yəni, hal-hazırda gördüyünüz kimi qiymət Fibonacci sisteminin 80-ci və 61.8-ci aralığında hərəkət edir. Yəni, bunun ümumiyyətlə xırda bir məqam var, burada diqqətlə fikir verin. Yəni, 0-cı nöqtəni təyin etməlisə, 0-cı nöqtə də 1 nöqtə, yəni 80-ci nöqtə ilə 61.8 arasında 0-cı nöqtə var. Bu da ki, 1.3094-dür. Bu 30.94-ü yuxarı kəsərsə, ikinci təsdiq rıçamdan sonra qiymət 1.3195-ə qalxacaq. Yəni, əks istiqamətdə isə 1.3094-ü aşağı kəsərsə, deyək ki, 1.3006 və 1.2932 olacaq. Təbii ki, burada Fibonacci sistemi əsasında və 2 moklu sistemi əsasında baxsaq buna, bu Apkumonun yuxarı A sərhədinə, B sərhədinə həmişə dediyimiz kimi müsbətlidir. Yəni, B sərhədinə böyük məmnuniyyətlə korreksiya edib gəlib toxuna bilər. Bu da 1.3006-dır. Keçək növbəti qrafikə. Növbəti grafikdə gördüyünüz kimi söhbət funt dollardan gedir. Yəni, yenidən euro-dollara qayıdaq. Orada bir məqamı sizə qeyd etmək istəyirəm ki, euro-dollar cütlüyündə burada divergensiya yaranması, yəni burada formalaşır. Bu da ki, hazırki qiymətdən ən azından 130-140 gün yuxarı qalxandan sonra euro-dollar cütlüyündə divergensiya yaranacaq və sələm əyətlərə siqnal ola bilər. Yəni, funt dollar cütlüyünə nəzər salaq. Funt dollar cütlüyündə də eyni ilə gördüyünüz ki, ümumi istiqamət yenidən yuxarıdır. Burada qiymət Fibonacci sisteminin 100 və 90-cı qiymət rəqəmləri arasında hərəkət edir. Yəni, burada əks istiqamətlə gəlməsi Fibonacci sisteminin 90-cı nöqtəsinə toxunacaq. Bugün üçün 90-cı nöqtəsində 1.6196-dır. Və eyni zamanda deyək ki, Ichimoku'nun B sərhədinə yaxınlaşa bilər. Bu da ki, B sərhəddə 1.61-61-dir. Yəni, hal-hazırda ümumiyyətlə biz saat 13:00-da xəbərlər gözləməliyik. Bu, bərəkəndə satışdır. Yəni, bərəkəndə satışdan çox şey asılıdır. Yəni, diqqətlə izləmək lazımdır. Əgər yaxşı çıxarsa, yenidən funt dollar cütlüyü yuxarı qalxmasına səbəb ola bilər. Bu da 1.6270 və Fibonacci sisteminin 100-cü nöqtəsinə dəyəcək. Yəni, 1.6270-i vurandan sonra Fibonacci sisteminin 100-cü nöqtəsinə qıraraq 1.6300-a yaxınlaşacaq. Keçən növbəti qrafikə, növbəti grafikdə dollar-frank cütlüyüdür. Yəni, gördüyünüz kimi dollar-frank cütlüyü ümumi istiqamət aşağıdır. Yəni, aşağı gələrək hal-hazırda bu da yenidən biz bugün Fibonacci sistemindən və Ichimoku bloğundan söhbət açarıq. Burada hal-hazırda deyək ki, bir saatlı zaman etibarında Ichimoku bloğunun aşağı A sərhədindədir. Təbii ki, əgər bundan əks istiqamətdə aşağı gələrsə, bu 0.9239-a aşağı kəsərsə, yeni aşağı doğru hərəkət edir. Əks istiqamətdə isə, yəni ki, A sərhədini yuxarı kəsərsə, B sərhədinə yaxınlaşıyor. Bu da B sərhədinə yaxınlaşanda, burada Fibonacci sisteminin 61.8-ə yaxınlaşır. Bu da rəqəmdən götürürsək, deyək ki, Fibonacci sisteminin, yəni Ichimoku'nun B sərhədi Fibonacci'nin 61.8-ə təsadüf edir. Bu da 0.9327-dir. Bunu da yuxarı kəsərsə, yenidən yuxarı doğru hərəkət edəcək. Keçək indi Avstraliya dollarına, yəni Avstraliya dollar rəqabətini yenidən Fibonacci sistemindən və Ichimoku'dan istifadə edərik. Yəni, gördüyünüz kimi 80-ci nöqtədən yuxarıdakı 80-ci nöqtəyə dəyər yenidən aşağı doğru hərəkət edir. Yəni, bu da təbiidir, yəni yuxarı qalxandan sonra keçən həftə bugün əks istiqamətdə hərəkət edir. Bu da deyək ki, 61.8-ə yaxınlaşa bilər. Bu da ki, 61.8-də
0.365-də əks istiqamətdə isə, yəni 80 yuxarı qıraraq 1.0597-ni yuxarı qıraraq yenidən yuxarı doğru hərəkət edəcək. Keçək qızıla, gördüyünüz kimi, yəni qızılda yenidən burada biz Fibonacci sistemindən istifadə edirik. Bu 61.8-i deyək ki, dəyəri əks istiqamətdə qayıdır. Bu da ki, 50-ci nöqtəyə, Fibonacci sisteminin 50-ci nöqtəsinə yaxınlaşır. Bu da ki, 50-ci nöqtəsi 1742 və 1721-dir. Əks istiqamətdə isə yuxarı qalxması isə Fibonacci sisteminin 61.8-in yuxarı kəsərək 1768 yuxarı kəsərək yenidən yuxarı doğru hərəkət edir. Hələ ki, ümumiyyətlə, yəni korreksiyalara məruz qalır. Bu da ki, yenidən bir saatlı zaman etibarından baxsaq, burada İçimok bloğunun içindədir, yəni yuxarı akkumulun A sərhəddən qıraraq B sərhədinə yaxınlaşır. Keçək neftə. Neftə gördüyünüz kimi 80 və 61 nöqtə aralığında hərəkət edir. Yəni yuxarı qalxma diapazonları nəzər çatır. Yəni 98-42 yuxarı kəsərək yenidən 100.48-ə dəyəcək. Əks istiqamətdə isə gördüyünüz kimi yəni 95.12-ni aşağı kəsərək 93.88-ə dəyəcək. Ümumiyyətlə nəzərə çatdırım ki, bütün traderləri qeyd etmək istəyirəm ki, biraz ehtiyatlı olsunlar. Yəni məntiq əsasında deyək ki, bazara analiz edərək alqı-satqılar eləsinlər. Yəni məhz bu halda istənilən deyək ki, analizlərin proqnozlarınız çox dəqiq və dürüst çıxa bilər. Diqqətə görə çox sağ olun.